Göy hüdrələri ərazisində fəaliyyət göstərən meteoroloji Doppler radiolokatorundan alınmış məlumatlara əsasən 28 iyun saat 17 radələrində Qazax, Ağstafa, Şəmkir, Tovuz, Daşkəsən, Gədəbəy, Kəlbəcər rayonları və yaxın ərazilərdə yağıntılı hava şəraiti müşahidə olunur. Həmçinin yağıntıları şimşək və göy gürültüsü ilə müşahidə olunaraq lokal xarakterli intensivləşməsi qeydə alınır. Radar məlumatlarına əsasən qərb ərazilərində zəif şimal-qərb küləyi əsir. Yaxın 2 saat ərzində Şəki Zaqatala, Gəncə Daşkəsən, Qazax Tovuz, Qarabağ və Şərqi Zəngəzur iqtisadi rayonları arasində hava şəraitinin arabir yağıntılı keçəcəyi, bəzi ərazilərdə yağıntıların lokal xarakterli intensivləşəcəyi, şimşək çaxacağı, dolu düşəcəyi, çaylarda sulluğun artacağı, bəzi dağ çaylarından qısa müddətli daşqın və sel keçəcəyi ehtimalı var.